10 yaşlı Nermin Kuleyevan'ı öldürerek yandırılmasında təqsirli bilinen 1973-cü il təvəllüdlü İlkin Süleymanov barəsində yeni faktlar aşkarlanıb. Baku WS-in bölgə müxbirinin əldə etdiyi məlumata görə İlkin Süleymanov 2000-ci ildə Simurq M televiziyasında işləyib. O, 7 ay qeyd olunan televiziyanın xəbərlər departamentində çalışıb. Vaxtı ilə sevdiyi qızla evlənə bilmədiyinə görə ailə qurmayıb.